Yetişsin murada aşkım dalmasın Enşallah, enşallah Beyle gelin oynasın Yetişsin murada aşkım dalmasın Gel kartos olası Üzü şeyran balası Yarı kartos olası Üzü şeyran balası Gel güne ver paylasın Bohumu yedramasın Gel güne ver paylasın Vurulmuşam, vurulmuşam
eşkinle aldanmışam, eşkinle aldanmışam, aldanmışam. Gönlümden meleğler, dilimden mesele, peki mene düşe gelmesi bilen mi? Gönlümden meleğler, dilimden mesele, peki mene düşe gelmesi bilen mi? Güzel günümüz bir daha mübarek olsun. Bu güzel günümüzde çok hürmetli emirler iştirak edir. Çok memnuniyetle Elçin emi, Akif emi zahmet olmasa buyursun bu güzel musikli meydanımıza. Özre sözlerini söylesin beyimize, gelimize, güzel konaklarımıza. Bəli, elçin əmi oğlum, zahmət olmasa. Çox sağ olun, bizə də söz verdiyinizə görə. Mahir, səni təbrik edirəm, Məlahat, səni təbrik edirəm, hər birinizə göz aydınlığı verirəm. İnşallah gələn bu vaxtı evlat səsi eşitsinlər həyətlərindən. Çox sağ olun. Bana karşına çiçeği, ne güzel yar göçeği. Bana karşına çiçeği, hele taze barleşeği. İşk olsun bu rezgolarız resmeydanımıza. İşk olsun sizlere. Çubuğunu bastırdı yere. Bana başına çiçeği, ne güzel diyar köşeği. Bana başına çiçeği, hele kazan eşeği. Sözüm Allah nedir sanki sözüm nedir?
mənə söyləsəsin Yar başına dönüm sənir Gəlir başına dönüm sənir Yar yar başına dönüm sənir Gəlir başına dönüm sənir
Çox sağ olun.
Hər üzə təşəkkürümüzü bildiririk. Bu gözəl günümüzdə çox məmuniyyətlə Naif dayı, Zahid dayı iştirak edir. Zəhmət olmasa buyursunlar bu gözəl musiqili meydanımıza. Onlar da özrə sözlərini söyləsin. Biz isə gözəl musiqilərimizdən səsləndirək. Naif dayı, Zahid dayı, zəhmət olmasa, buyursun bu gözəl musiqili meydanımıza. Xoş gəlmişsiniz daylar. Allah həmişə belə gözəl günlərdə söz demək qismət eləsin sizlərə. Buyurun. Hörmətli qonaqlar, xoş gəlirsiniz. Subaylarınızdan görəsin. Bəylə gəlini xoşbəxt olsun, ailələrinin gözü aydın olsun. Mənə həzin bir musiqi verirsən, baş sarıq üstündə. Yox, hələ sıvazı söz deyim sonra. Əz qonaqlar, xoş gəlmişsiniz. Uzaq yeri yaxın eləyib, uzaq Rusiya Sibir torpağından bura uçub gəlmişik ailəmizlə birlikdə. Bizim gözəl Arifimizin, gözəl balamızın xeyir işində iştirak eləməyə. Heç təsəvvür edirsinizmi, necə gözəl təsadüf, xoş təsərrüatdır ki, 6 ildir mən vətənə gəlməmişim. Vətənə gəlməyim bu bizim balamızın xoş günə təsadüf eləyir. Buna, bu gənclərə mən ailə yolunda, ailə qurmaq yollarında ən gözəl arzularımı çatdırıram ki, qoy həyatları çətinliklərlə əhatə olunmasın. Bütün çətinlikləri həyat imtihanlarından çıxmağa nail olsunlar. Həyatın ən yüksək zirvələrində qalmağı bacarsınlar. Çünki həyat kəmkeşeçlərlə doludur, çətinliklərlə doludur. Bu yaşa gəlib çatmaqla, bu yaxın vaxtlarda mən 60 illik yübileyimi qeyd eləmişəm. Mən bilirəm ki, bu yaş müddətində bu yaşa gəlmək üçün həyatın nə qədər çətinliklərindən keçmişəm. Mən bu cavanlarımıza arzu eləyərəm ki, bizə qismət olan çətinlik sizə qismət olmasın. Arif, həyatın qoy xoş günləri heç vaxt başımızın üstündən əksik olmasın. O yaradan talih həmişə sizi zirvələrdə saxlasın. Sizə xoş gün, həmişə xoş gün qismət eləsin. Heç vaxt neyim, necə edim deməyəsiniz. Deyir, həyatın əlinlə açılan gülü əsən hər rüzgar söndürə bilməz. Haq səni nəzərdən salmasa əgər, bəndə bir daşını qaldıra bilməz. İnsan niradır həyatı sual, mənzil uzaqdırsa ümiddən gücal. Qocala niyə könül, dağlarda qocal, çiçəkli düzlərdə axmağa nə var? Qəlbimə dolmasa dəniz ümmanı, ümman qəbul etməz bircə damlanı. Zirvələrdə qalmağı bacarsa hamı, daha zirvələrdə qalmağa nə var? Mən arzu edirəm, siz həyatın həmişə zirvələrində olasın, mən balalarım. Sizə xoş gün arzuluyuram, xoş güzərən arzuluyuram. Valideynlərin göz aydın olsun. Bu xoş məqam, bu xoş güzərən tüm cəmi millətimizə qismət eləsin. Kim, qoy hamının qarşısında belə xeyir işlər olsun. Biz buna layiqik, çünki uzun müddət bizim bir gözümüz gülürdü, biz gözümüz ağlayırdı. Çünki vətən torpağımız isə əsarət altında idi. Başımızın üstündə qara buludlar var idi. Şükür olsun, Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bu xoş günlər bütün cəmi millətimizə qismət olsun. Sağ olun, xoş gəldiyinizə görə.
bizim bu xoş günümüzdə iştirak elədiyinizə görə. Bəli, Təmirə xanımın ifasında gözəl musiqilər gələcək sizlərin şərəfinə. Buyurun əziz qonaqlarımız gözəl musiqili meydanımıza.